Üçüncü yerdə Binəqədini təmiz rayon etmək adı altında rayon büdcəsini təmizləyən Xaləddin İskəndərovdur. Sabiq Vergilər Naziri Fazil Məmmədovun yeznəsi olan Xaləddin İskəndərov əsasən Azadlıq prospektində 15 nəfərin ölümü ilə nəticələnən yanğınla gündəmə gəlmişdi. Çoxları bu yanğından sonra onun vəzifədən azad edilərək həbs olunacağını gözləsə də özünün gözü görünməz himayədarı sayəsində bu çətinliyi də atlata bildi. Sonradan məlum oldu ki, elə o binada yanğına səbəb olan piritrin üzlüklər də məhz onun qaynı Fazil Məmmədovun zavodunda hazırlanır. Çox kasıb yana həyat sürən sabiq başçı mətbuata işlətdiyi 15 min manatlıq Vertu telefonuna gəlmişdi. Təsəvvür edin, 937 manat maaş alır və 15 min manatlıq telefon işlədir. Mənə ha bu! Mən ölüm, məni nervudan gizgilmə çıxdı. Binəqədi rayonu Zeytunluq adlanan ərazidə əhalinin yarım tikirlərdən başqa binalara köçürülməsi işlərində külli miqdarda dövlət vəsaiti mənimsəyən İskəndərovun qulluğunda dayanan mühafizəçi və qulluqçu ordusu isə həqiqətən kralların dəbdəbəli həyatını xatırladırdı. İcra başçısını və oğlunu 6-7 mühafizə maşını müşahidə edirdi. Xaləddin İskəndərovun yasamalı da daxil olmaqla müxtəlif ərazilərdə ondan artıq xüsusi zövqlə tikilmiş milyonlarla ölçülən villasının olduğu iddia olunur. Villalardan biri Binəqədinin Rəsulzadə qəsəbəsində Milyonerlər Məhəlləsi adlanan ərazidə yerləşir. Qohumluqda sadiq olan yoldaş İskəndərov dayı Fazil Məmmədova da villasının eynisini tikdirərək ona sadiqliyini və minnətdarlığını bildirmişdi. Xüsusi vəsaitlərlə mühafizə olunan bu villaların qiyməti isə 10 milyonlarla ölçülür. Xaləddin İskəndərovun bölgələrdə də çox sayda villalar, mənzilləri və obyektləri olduğu söylənir. Dayı Fazil Məmmədov kimi ölkədən milyardları çıxaran Xaləddin İskəndərov vəzifədən getdikdən sonra Almaniyaya hicrət etdiyi söylənsə də o bunu təksib etmişdi. Rayon sakinlərinə qan utduran Xaləddin İskəndərovun vəzifədən getməsi klanlararası savaşın bir parçası olsa belə sakinlərin ürəyincə oldu desək yanılmarıq.